Azərbaycan Milli Elmlər Akademiyası Rəyasət Heyətinin növbəti iclası keçirilib. İclasda AMİA-nın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimov və rəyasət heyətinin digər üzvləri iştirak edib. Tədbiri akademik Arif Həşimov giriş sözü ilə açaraq yığıncağın gündəliyi barədə məlumat verib. Əvvəlcə akademik Arif Həşimov, akademik Şahin Mustafayevə 60, AMİA-nın müxbir üzvü Novruz Quliyevə və fizika riyaziyyat üzrə fəlsəfə doktoru Tamilla Həsənovaya 70, AMİA-nın müxbir üzvü Vaqif Quliyevə isə 65 illik yubileyləri münasibəti ilə AMİA-nın fəxri fərmanlarını təqdim edib. İclasda gündəliyə çıxarılan ilk məsələ AMİA-nın növbəti ümumi yığıncağının keçirilməsi haqqında olub. Mövzu ilə bağlı çıxış eləyən akademik Arif Həşimov bildirib ki, ümumi yığıncaqda akademiyanın 2021-ci ildəki elmi və elmi təşkilatı fəaliyyəti ilə bağlı bölmələrin hesabatının dinlənilməsi nəzərdə tutulur. Bir sıra təşkilatı müzakirələrdən sonra rəyasət heyəti AMİA-nın nizamnaməsinə uyğun olaraq növbəti ümumi yığıncağın cari ilin aprel ayının 22-sində keçirilməsini məqsədə uyğun hesab eləyib və AMİA-nın elmi müəssisə və təşkilatlarında əldə olunan nailiyyətlərin ümumi yığıncaqda sərgilənməsinə dair müvafiq tapşırıqlar verib. İclasda həmçinin AMİA rəhbərliyinin bölmələrin elmi ictimaiyyəti ilə görüşləri zamanı verilən təkliflərə uyğun olaraq AMİA-nın elmi bölmələrinin və rəyasət heyəti aparatının strukturunun təkmilləşdirilməsi, 2021-ci ildəki fəaliyyəti haqqında hesabat məcmuəsinin çapı, 2022-ci il üçün doktorantura və dissertanturaya qəbul, 27 mart elm günü münasibəti ilə rəyasət heyəti aparatının, o cümlədən mikrobiologiya institutunun 50 illik yubileyi ilə əlaqədar bir sıra əməkdaşların AMİA-nın fəxri fərmanı ilə təltif edilməsi haqqında müvafiq qərarlar verilib. Bundan əlavə, AMİA-nın Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun Elmi Şurasının tərkibində, qismən eləcə də Dendrologiya İnstitutunun Elmi Şurasının tərkibində dəyişikliklər edilib. İclasda bir sıra kadr məsələlərinə də baxılıb. Lamiya Orucova, Ramil Əzizov, Fərid Həşimov.